videoya baxmamışdan öncə kanala abunə ol və videoları bəyənin. Gürcüstan hökuməti quru sərhədlərini bir neçə həftədən sonra açmağı planlaşdırır. Qaxdinin reportu istinadən xəbər verir ki, bunu ölkənin İqtisadiyyat və Dayanıqlı İnkişaf Naziri Natiya Turnava jurnalistlərə deyib. Onun sözlərinə görə böyük ehtimal məhz həmin vaxt pandemiyanın 3-cü dalğası başa çatacaq, sərhədləri açmağı planlaşdırır. Bu yaxın bir neçə həftə ərzində baş verə bilər. Qeyd edək ki, Gürcüstan-Azərbaycan arasında quru sərhədlər vasitəsilə sərbəst gediş-gəliş pandemiyaya görə bir ildən çoxdur dayandırılıb. Belə videolar davam üçün kanal abunə olun, videolar bəyənin.